Sudan? Sudan. Tarahat. Yoldaş Balkovnik, Azərbaycanın milli qəhrəmanı, Azərbaycanın əməkdar məşqçisi, idman ustası, şəhid mayor Əli Əliyevin xatirəsinə həsr olunmuş silahlı qüvvələrin sərbəst və Yunan-Roma güləşi üzrə birinci iştirakçıları yarışın açılışına düzülmüşdür. Fiziki hazırlıq və idman şöbəsinin rəisi Balkovnik Paşayev. Belə cangəvər uşaqları olan bir ordu, bir xalq, mən belə başa düşürəm ki, heç vaxt basılmaz. Mənim Azərbaycan Dövlət Bədən Təbii Akademiyasının qırmızı diplomla qurtarım. Qurtaran kimi o gəldi rayona məşqçisi kimi. Əliyar müəllimdə o qədər pedagoji təcrübə vardı, onda pedagoji istedad vardı. İndi bizdə belə bir şey var da, mən sizə inandırım ki, olimpiya çempionu, dünya çempionu olan idmançı olsun, onlar görsən gözəl məşqçisi ola bilmirlər. Amma bu Əliyar müəllimdə bu uşaqlarla, gənclərlə o qədər işləmək qabiliyyəti o qədər yüksək idi onda. Onu uşaqlar o qədər sevirdilər. Onu məşqdən çıxan dövründə, onu məşqdən apa 2-3 kilometr onu evə yola salıb, sonra qayıdıb gəldilər. O qədər sevici vardı uşaqlardır. Bunlardan sonra bizim kənd 3-cü kənd idi. 3 kənd gətirirlər, onu evə qoyurdular, sonra şəhidlər qayıdı, söhbət edirlər. O qədər sevici. Deyir, Əliyar müəllim, sizdən ayrıla bilmirik. Dokuz uşaq olmuşuq. Amma o 9-un içərisində həmişə Əliyar seçilirdi. Atanın, ananın, həm də qardaş-bacının sevimlisi olmuşdu. Belə istiqanlı uşaq idi. Bahadur dayımın evinin altında zalı var idi, güləş zalı. Ora güləşə gedirdik, özündən yaşlılarla həmişə güləşirdi. Həvəsi var idi. Eyni zamanda o insanda həvəsdən əlavə ilahi bir qüvvə var idi. O qüvvənin nəticəsidir ki, bütün güclü adamlara nəsib olmadığı işləri o görürdü. Həyatımın ən işıqlı günləri Əliyarla bir yerdə Qubadlıda olduğumuz yaşadığımız zamanlar idi. Uşaqlıqdan bir-birimizi tanıyırdıq. Ancaq sonra Əliyar əsgərlikdən döndü, Saransk Universitetində dərs dedi. Sonra doğma yurda qayıtdı, gəldi. Əliyar rayona ilk dəfə idmançı kimi, tanınmış idmançı kimi gəldi. Özü dəfələrlə ən möhtəbar respublika yarışlarında, beynəlxalq yarışlarda keçmiş SSR İttifaqında keçirilən yarışlarda medallar almışdı, çempion olmuşdu. Respublikada milli idman oyunlarının ilk təşkilatçılarından olmuşdu. Dəfələrlə bu yarışların mütləq çempionu olmuşdu. Və sonra ən böyük onun yadigarları yetişdirdiyi idmançılar olmuşdu ki, onların arasında Olimpiya İdman Komitəsi üzvləri vardı, Avropa çempionları vardı, beynəlxalq dərəcəli yarışların qalibləri olmuşdu. Bu ənənəni Əliyar Qubadlıda üç dəfə yaratdı. Bir anlıq tarixə qayıdanda düşünürəm ki, həqiqətən bugünkü gündə mənim bu vəzifəyə, bu rütbəyə çatmamda onun rolu çox böyük olmuşdur. Hələ orta məktəbdə oxuyanda, 6-cı sinifdən etibarən mən birinci olaraq idmançı kimi onunla başlanmışam fəaliyyətə. Çox mülayim, sadə bir insanıdır. Hər zaman gözündə bir sevinç vardı. Öz övladı kimi baxırdı hər kəsə. Həmişə deyərdi ki, yarışda
döşəyə çıxmamışdan qabaq qalib kimi özünüzü aparın. Heç vaxt qürurunuzu əyməyin. Rəqibin üzünə dik baxın və onu psixoloji təsir edin. Hələ mən o qədərə idmana bağlı idi ki, yarışlarda olanda özü həyəcandan baxa bilmirdi. Həməşə də Əli müəllim döşəyin qırağında olanda bizim özümüz Əli müəllimi görəndə elə bildik ki, özümüz elə Azərbaycanda ən güclü idmançılarıq. Yəni onu görəndə özümüzə fəxr hiss edirdik. Onu o elə qırağda durmağın bizə bəs edirdi. Qarabağ savaşı torpaqlarımıza yağı düşmənin basqıları başlanandan Əliyar bütün fikrin, zikrin ancaq və ancaq rayonun müdafiəsinə vermişdi. Mənim bu gün də gözümün qabağına gəlir, 87-nin sonlarındandı hələ. İlk signallar gələndə biz rayonu Zilanlıdan ta Əlqul uşağına, Xocahandan Cibihliyə qədər kənd bəkənd gəzirdik. O qeyrətli gənclərdən, cavanlardan, silah oynada bilənlərdən, Əfqanistanda təcrübə keçənlərdən, ən çox da idmançı gənclərdən hər kəndin artıq özünün müdafiə dəstələri yaradırdıq ki, bilirdik ki, 130 kilometr sərhəddə olan bir torpağı ancaq özümüz qorumalıyıq. Görüşən uşaqların əksəriyyəti idmançılardır. Bu batalyonu elə idmançılar batalyonu da deyirlər. İlk gündən, bu batalyon yaranan gündən rayonumuzun yığma futbol komandası, Bərişov futbol komandası tam heyətlə batalyonda döyüşür və istər daş qaldırma komandamız, istər futbolçularımız, istər voleybolçularımız, istər güləşçilərimiz biz batalyon gələndən sonra bir nəfər də olsun kənarda qalmadı. Mənim yanımda oturan Əsr idmançısı Sadiq Paşayevdi, batalyon komandirinin malumu. Sərhəd kəndlərinin işləyən də Şəhriyar müəllim kəndlərdir. O kəndin cəmaatı elə sevinirdilər. Elə bil ki, mən istəyirəm ki, elə bir şey öz xilaskarlarını verir. Belə bir vəziyyət yaranmışdı. Ona görə də özündən asıl olmayaraq elə rayon rəhbərliyi səviyyəsində Qubadlının sərhəd kəndlərinin müdafiəsi demək olar ki, sırf elə Əliyar müəllimə tapşırılmışdı və onu müdafiəsini o təşkil edirdi. Qoca Kəpəz biraz cavab ver. Qoca. Çox ağır bir dövr idi, əlbəttə. Silahlı qüvvələr müharibə gedə-gedə yaranırdı. Mən Müdafiə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı kimi dəfələrlə həmin istiqamətdə, bölgələrdə olurduq və Əliyarla ilk dəfə ilə həmin o dövrdə ağır döyüşlər vaxtı tanış olduq. O, peşəkar hərbçi deyil idi, amma onun peşəkar hərbçiyə xas olan xüsusiyyətləri var idi. Qubadlıda həmin onun taborunda dəmir intizam var idi, nizam-intizam var idi, tabiçilik var idi. Hamı komandirini dinləyə bilirdi. O vaxtları təzə-təzə yaranan orduda bu çox tez-tez rast gəlinən bir, təsadüf edilən bir xüsusiyyət deyil idi. Amma Əliyar bunu əldə etmişdi. Dünənki döyüşdə göstərdiyiz nümunəvi xidmətə görə batalyon adından, batalyonun komandanlığı adından sizə təşəkkürümü bildirirəm. Ova gedirdi, o zonaları, o bölgələri, bütün dağları, daşları özadı, hamısı yaxşıdanırdı, hansı zığırlar, hardan yol gedib çıxır, hansı kəndə çıxır, erməni kəndinə, erməni şəhərlərinə. Yəni, o bilirdi, məlumatı var idi. Çox çətin kəşfiyyat işlərinə görüldüyün tək edirdi. Demək olar ki, ən az itki verən qüvvə Əliyar müəllimin batalyonu idi. Onu da ondan irəli gəlirdi ki, o bütün o hansı ki qurulan əməliyyatların gedərdi, özü kəşfiyyatını eləyərdi, özü onu hansı formada, necə olduğunu, özü bütün döyüşlərdə, indi o vaxtlar Əliyar müəllim bir lider kimi, hər döyüşdə öndə demək olar ki, onun özü olardı. ...92-ci il iyunun 16-sında saat 4 radələrində Əliyarın komandiri olduğu batalyonun əsgərləri əvvəzdən alınmış siqnal üzrə o xüsusi gizli dağlar daşlarda pusquda durmuşlar və ondan əvvəl Xocalı qırğınının intiqamını bizim
Əliyarın batalyonu almışdı, Corusu altın üstünə çevirmişdi, 336 nəfər erməni ölmüşdü, orada 3 gün matəm elan olunmuşdu. Əliyarın və oradakı topçular vardı, Geysdi, Məllimdi, Qoca, onların başlarına teatr meydanında pul qoyulmuşdu. Və bunun intiqamını almaqdan ötürü biz biliriz ki, ermənilər əməliyyat hazırlar Qobatlıya. Sərhəddə yaxınlaşır, sərhəddə. Sərhəddə yaxınlaşmır ki. Tez trivoqa verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz, necə başa düşdün, qəbul? Hərbi təyyarənin üçündə eyni vaxtda uşaqlar vurdular. Biri Temur Müskanlı, biri Əlqul uşağı başında, biri də geri dönüb qayıdanda Seytasın arasında vuruldu, düşdü ora. Birinin qalıqların gəlib rayon mərkəzində girəcəkdə qaldırıb divarların üstündə onun necə deyirlər, onun cəsədini qoymuşduq. Самый боевой командир батальона, это я вам говорю, как что нужно от на майора. Возможно такое? Старший там до майора? Ну так разве можно? Ну нельзя. Я хотя бы капитана в конце войны майора получит. Он действительно достоин. Ну, капитана дайте представить, пожалуйста. Он достоин. Пожалуйста. Он достоин. Вот я через две недели был, я этого командира батальона знаю. Насчет него. Вертолет сбили, три матери отдали. Это он, это тот батальон, который три вертолета сбил. Это тот батальон, который... Ничего не дали нам. Если я сколько был... Командиром, иди капитан. Что нужно вот вы командиру бригады, дайте, он напишет. Представление напиши, пускай капитана сейчас дадут, а через месяц майор получит. Дайте с командой бригады. Əliyar bəy, bu yaxınlarsa təbrik edə bilərik. Yenə deyirəm, Əliyarın o tutumu var idi, o istiqamətləndirməsi var idi. Əməliyyatları təkcə Qubadlı ərazisində deyil, onun digər bacarığı da ondan ibarət idi ki, düşmənin bizə sərhəd boyu hər hansı bir kəndimizə hücum etməsinin qarşısını qabaqçıdan anlayırdı, tuturdu və bilirdi və məhz düşmən ərazisində bunun qarşısını almağa cəhd göstərdi və buna da nail olurdu. Qoca, qoca kəfəz bura cavab ver. 05 sağa, 05 sağa bir mərmi. Mən istəyirəm oranı vursun, mən istəyirəm oranı vursun. Əliyar, mən bir balaca qrupu ilə Cibihli istiqamətində həmin o rusların o kolonunu da darmadağın oldu. Ondan sonra rusların nümayəndələri gəlib ki, budur, bu rusların ordusudur. O da deyir ki, biz ruslarla bizim heç bir münaqişəmiz yoxdur. Bizim münaqişəmiz ermənilər nədir? Bu erməni kolonudur, bu aparılan silahdır, sursatdır, bunların hamısı buradan gedib, keçir, görürüz, keçir. Şuşaya gedir, Qarabağa gedir, Kafana gedir. Biz onun qarşısını alırıq. Gördüyünüz vaxt bu uşaqlar, bu hadisələr başlanan ilk gündən, demək gəlib bu işə qoşulmuş uşaqlardır, ilk gündən döyüşən uşaqlardır. Bu artıq neçə illərin psixoloji hazırlığıdır ki, artıq onlar özlərini tam sərbəst hiss edirlər, tam sərbəst aparırlar. Heç bir qorxu hissi keçirmirlər. Dəfələrlə belə döyüşlərdə, Əliyarda belə bir xasiyyət var ki, o hər döyüşçülərdə o birinci orada komandir yox, ilk gün burada döyüşçü idi. Həm partizan idi, həm döyüşçü idi, həm komandan idi, həm sərras atıcı idi, həm snayper idi. Əliyarda belə yorulmaq yoxdur. Gecəsi, gündüzü ancaq o sərhəd kəndlərindədir. Əliyarın ondan başqa mən digər xüsusiyyətlərini, yəni bu öz ətrafına toplayıb eyni vaxtda şəxsi heyətin ağır döyüşlərdən çıxardıqdan sonra bir istirahat etmək üçün vaxt da tapa bilirdi. Onlarla bir yerdə də həm ifa etmək xüsusiyyəti də var idi. Qarmonda ifa eləyirdi. Tarda deyəsən, tarda çalmağı bacarırdı. Yaxşı oxuyurdu. Bağlı elə bir xatirələrim olmayıb. Son vaxtlardakı elə bir, yəni demək olar ki, görmək olmurdu. Gecələrin gecəyə evə gəlirdi o vaxtlardakı. Biz yatırdıq, mamam həmişə deyirdi ki, sakit olun, yatın, atazı və yorğun gələcək, səs güc salmayın ki, istirahat edə bilsin. Ən çox deyə bilərəm ki, onun haqqında başqalarından daha çox eşidirik və bu bizim üçün yəni fəxrdir.
Biz heç vaxt ailəmizdə olmuyuq, mama bu yaşa kimi bizi böyüdüb heç vaxt onun adından heç yerdə istifadə eləməyib. Biz də o cür psixologiya ilə böyümüş ki, onun adından istifadə edə bilmək. Onun adını çəkilə bilər, əgər biz nəsə yaxşı, gözəl bir iş görəriksə, onda mən böyük fəxrlə deyərəm ki, Azərbaycan Respublikası Milli Qəhrəman Əliyyər Əliyevin qızıyam. Çünki bu gözəl işi mən eləmişəm, qoy bilsilər kimin qızı bunu eləyib. Əliyərdə ümumiyyətcə xüsusi bir ürək var idi. O dünyaya 101 gələnlərdən biri idi. Bir dəfə mən güldürdüm, müharibə vaxtı idi. Qatı yapar, nəyə güldürsən belə ürəkdən? Dedim, necə, niyə gülüm? Sən sağ salamat yanında, uşaqlarım yanında. Qatı ki, pərici möhkəmlənmiş, dözümün artıb. Mən bu ona deməkdir. Dedi, əvvəl sana bir söz deyəndə, bir şey eləyəndə ağlayırdın. Ancaq indi görürəm ki, sərtliklə dözürsən, götürümün çox alıb. Demək, həyatda nə olsa dözəsən. Ermənilər də sənə deyim ki, müdafiəni çox gücləndi. Onlar kolidoru əldən vermək istəmirdilər. Artıq döyüşlər gedir, artıq bizdə radio əlaqələrlə danışmaq üçün Kəlbəcər tərəfdən onların istataları da bizdə var ki, biz onlarla artıq Laçında birləşməliyik. Мы все собрались сюда решать одну задачу – закрыть коридор. Нәйім var? Allah Məhəmməd Yəli, Qacar müşahidələ! Əliyar müəllim ev ki, riski səngərdən qalxdı, uşaqlara belə baxdı, buşlatını atdı, plamyotu götürdü, düz erməninin üstünə. Demək olar ki, erməni ani momentdə belə ayıldı yerini, gözünü asmamış ki, biz onların səngərindəyik. Artıq burada demək olar ki, əlbəyxə döyüşlər getdir səngər. Birinci səngər, ikinci səngər, erməni bir dənə postu, iki dənə postu, piyada döyüş maşınlarını qoyub orada, minamyotlarını qoyub orada, bütün silah-sursatlarını atıblar. Fərəcandan qayğı istiqamətində ermənilər qaçırlar, boşaldırlar səngəri. Deyir ki, Sadiq, biz bugün dedi, Allah qəsə, axşama biz Laçındayıq. Qoz ağacının dibində oturduq orada. Məsə gördüm, rəhməti çox belə fikirlidir. Fikirə də var, dedim ki, nə fikirləşirsən? Deyir, bir tərəfdən sevincimin həddi hüququ yoxdur, deyir. Bir tərəfdən nəyəsə mənə bir şey gəlir ki, bu elə bir ki, bu sevinç belə yarımçıq qalar, bu sevinç yarımçıq qalar. Deyirdi ki, bu bədənə erməni gülləsi bata bilməz. Bu bədən dəmirdəndir. Amma güllə dəmiri də deyir. Namət gülləsi də lapisdir. Sorağı çatanda da ki, çox-çox ağır keçirdik biz. Anam o vaxtı bu xəbəri çatanda, anam elə bir göz yaşı içərinə əli tutaq, deyir ki, ya Rəbbi, ya Rəsulallah, sən, bəs bu mənim balalarımız, bizim ailəmin üzvüydü, balalarımdan ayırmırdım mən onu, bəs mənim dualarımı niyə belə kəsərsiz elədin, axı mən dua eləyirdim ki, səndən kəlləri qoru, torpaq üçün, el üçün. Müharibə başlayanda elə bil bizim bütün uşaqlığımız əlimizdən getdi. O vaxt mənim nə yaşım var, 5-ci sinifdə oxuyurdum. Bir rayonda batalyonun qabağında atamın abidəsini qoymuşdular. Əsgərlər keçdilər, hərbi and içdilər. Həmin vaxtı abidənin qarşısında Azərbaycan Respublikasının üç rəngli bayrağını qaldırmaq da mənə həval elədilər.
böyüyəcəm, Allah olsa general olacağım və atamın qisasını alacağım. Necə ki, mən fəxr edirəm ki, mən milli qəhrəmanın evladıyam. O ad, o şəhidlik zirvəsi bir hərbisi kimi, bir döyüşçü kimi mənə də qismət olsun və mənim uşaqlarım da mənimlə elə fəxr eləsin. Bütün döyüşçülərimiz hiss eləyir ki, laf torpaq uğrunda şəhid olsalar da onların ailəsinin yaddan çıxardan olmayacaq. Onların uşaqlarının yaddan çıxardan olmayacaq. İnanın ki, hərbi həyatı çox çətindir, müəyyən çətinliklər olur, amma buna baxmayaraq hər çətinlikdə gözümün qabağında onu canlandırdım. Mən şəhid olmuş bir milli qəhrəmana söz vermişəm. O vaxtdan bir bayrağın üstünə qələbə sözü yazmışam və arzu eləmişəm ki, o bayrağı inşallah Laçın koridorunda, harada ki, Əliyar Əliyev şəhid olub, məhz həmin yerdə sadəcə o qələbə bayrağı. Yəni, Əliyar kitablaşmağa, filmləşməyə, Qarabağ müharibəsində biz bu töhməti üstümüzdən götürəndən sonra Əliyarın Qarabağ müharibəsinin ən böyük qəhrəmanı kimi heykəlləşməyə layiq qəhrəmandır. Qalib gələcəyik. Mən buna bütün varlığımla inanıram. Çünki uşaqlarımızın hamısının qeyrətinə bələdən, öz evinə qeyrətli oğulları olan bir el, oba, bir torpaq heç vaxt basılmasın.